Ha, sizin qadanızı alaram. Bu qardaşlar. Bax, bir dənə ərazin, çəyək ərazini, bax. Bax, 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 bax. Qabaq burada şərəfsizlər olub, qabaq. Nakişilər olub qabaq burada. İndi isə burada kişilər var. Nakişilər gedib. Nakişilər gedib, bura kişilər gəlib. Baxın arxaya, ora bax. Bunlar vətən olur, deyəm ki. Bunlar, demək, indi biz istəyir evimizdə oturmuşu kameraya baxanlar, video baxanlar. Evdə, işıq sönəndə, qaz kəsiləndə tez aran qaçışdırıq ki, tez evdə işıqlar yansın, su gəlsin və yaxud da ki, qaz gəlsin. Amma baxın, qardaşlar, bu qarda, ən neçə kilometr gəliblər. Bax. Buzu qırıb su çıxardım. 800 kilometr yoldan gəlib, bax, bunları gətiriblər. Bax, bu oğlanlar, özü təqdim elə, Samir Bayramov. Bayramov, Samir. Hansı rayon? Göygöl rayonu. Göygölə salam olsun. Gəl. Lətfornurdan, Oğuz rayonu. Oğuz rayonu. Əliyev Natiq, Gəncə. Gəncə, Əliyev Natiq. Bilalov Urfan, Oğuz. Bir dəndir? Bilalov Urfan, Oğuz. Oğuz, səndir? Samət Nubitkin, Oğuz. Oğuz. Allah bütün əsgərlərimizi qorusun. Vətənin, vətənin rayonu yoxdur. Vətənin igidi var, oğlanı var. Bax, bu oğlanlar gəliblər. Buradan su aparmağa baxın bunları. Doldurublar, aparırlar. Hardan doldurdu suyu? Buzu qırıb oradan doldururlar. Gəl bura, gəl bura, gəl bura. Bax, bura göl kimi yerdir. Buradan buzu qırıb, buradan buzu qırıb. Ha, bir dəqiqə. Buradan buzu qırıb, bax buradan. Oradan bir yerdə su doldururlar. Qabaqda bir 45-50 əsgərimiz var çadırda. Apar da onların yanına. Allah sizi qorusun, qardaş. Allah sizi, Allah ordumuzu qorusun. Allah ordumuzu qorusun. Bax, Kəlbəzərin uzqar yerindəyik, uzqar yerində. Bu günü bizə qismət eləyən Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin qanı, qazilərimizin canı və əsgərlərimizin, bax, bu möhkəm bədəni hesabına aldıq. Bax, bugünkü torpaqlarımızı. Allah Ali Başkomandarın canını sağ eləsin. Amin. Allah ordumuzu qorusun. Allah əsgərlərimizi qorusun, qardaşlar. Gedən, sizə paypürük gətirmişik, gözümü satanla. Sağ ol. Sizə aparıb onları təqdim edək qardaşlarla. Yüklüyün. Gedən. Gəl qada.